Çox narahat edici və ağır bir mövzu barədə danışmaq istəyirəm. Bir qədər əvvəl Facebookda xəbər tutdum ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Ayaz Məhərrəmini işlədiyi Dövlət Neft Şirkətindən, SOKAR-dan işdən azad ediblər. Ayaz Məhərrəmli mənim də dostumdur və o Azərbaycan Xalq Cəbhəsinin fəal üzvlərindən idi. Bu mitinglərin və sair təşkilat işlərinin alınmasında böyük xidməti olan şəxs idi və Milli Şuranın son mitingindən sonra, yəni martın 10-da keçirilən mitingindən sonra Ayaz bəyin ailəsinə və yaxınlarına təzyiq göstəriblər və nəhayət də özün işlədiyi neft şirkətindən qanunsuz olaraq işdən uzaqlaşdırıblar. Ayaz bəyin buna reaksiyası çox normal və hamımızı təsirləndirəcək formada olub. O bildirib ki, işimi itirsəm də ləyaqətimi itirmədim. Bu günümüzdə az-az rastlaşdığımız dəyanət, mərdlik nümunəsidir ki, bir insan Azərbaycan standartlarında, Azərbaycan şərtlərində kifayət qədər yüksək sayılacaq bir işi öz əqidəsinə görə itirir və heç uf da demir. Bu Ayaz bəyin belə deyək, münasibətidir. O, amma bizim üçün önəmli olan cəmiyyətin bu məsələyə, bu cür hadisəyə münasibətidir ki, gərək biz bu gün hamımız bu məsələni ciddiyə alaq və öz imkanlarımız çərçivəsində qiymətləndirək, mövqeyimizi bildirək. Fikir verin, Azərbaycanda nə baş verir? Bu tamamilə yeni bir faşizmin ölkədə pöhrə verməsidir. İnsanı düşüncəsinə görə, əqidəsinə görə işdən uzaqlaşdırmaq, diskriminasiyaya məruz qoymaq faşizmdən başqa bir şey deyil. Yəni Ayaz bəy kifayət qədər ali təhsilli hüquqşünasdır, korrekt şəxsdir, mənəviyyatı, mədəniyyəti, əxlaqı, savadı yerindədir. Sadəcə bunun düşüncəsi bugün propaganda olunan, təbliğ olunan siyasi ideoloji ilə tərs gəlir. O bəyənmir Azərbaycandakı yaltaqlıq mövzusunu, yarımmanı, korrupsiyanı, rüşvəti, haqsızlığı bəyənmir və bunu leqal yolla, qanuni yolla ifadə eləyir və buna görə də onu işdən uzaqlaşdırırlar. Yəni bir qarın çörəyinə möhtac eləmək istəyib onu sındırmaq istəyirlər. Və bu hansı ölkədə baş verir? O ölkədə ki, o ölkənin neft şirkətinin rəhbəri fəxrlə televiziyada deyir ki, biz erməni kilsələrinə pulsuz qaz veririk. Ola bilər ki, bu videonu izləyənlər arasında yeniyetmələr var, siyasəti və ümumiyyətlə ictimai prosesləri ciddiyyətlə izləyən adamlar var, ciddiyyətlə izləməmiş adamlar var və onlara məlumat üçün deyirəm ki, təxminən 2 il, 3 il bundan əvvəl Rövnəq Abdullayev Aynes Kalanla müsahibə verdi və orada özü etiraf elədi ki, Gürcüstan ərazisində yerləşən erməni kilsələrinə təkrar edirəm, pulsuz Azərbaycan tərəfi qaz verir. Rövnəq Abdullayev bu əməlin humanizm kimi qiymətləndirdi və dedi ki, bizim erməni xalqı ilə heç bir düşmənçiliyimiz yoxdur. Ermənilərin sadəcə bəzi, belə deyək, Azərbaycana qarşı işğalçı təfəkkürdə olan insanları ilə də bizim düşmənçiliyimiz. İndi təsəvvür edin. SOKAR bizim neft şirkətimiz. Erməni kilsəsinə pulsuz havayı qaz verir, amma öz vətəndaşın, öz mədəni vətəndaşın, öz hüquqların tələb eləyən və bu qanı qanından, canı canımızdan olan vətəndaşın öz sıralarından qovur, şirkətdən qovur. Bu riyakarlıqdır, bu simasızlıqdır, bu Azərbaycan xalqına qarşı hörmətsizlikdir. Azərbaycan hakimiyyəti beynəlxalq aləmdə, dünyanın gözündə ermənilərə pulsuz qaz verməklə, onların kilsəsini istiliyi ilə təmir eləməklə güya göstərmək istəyir ki, mədənidir, tolerantdır, insanlığa hörmət qoyur, humanistdir. Amma adama deyərlər ki, sən öz vətəndaşı, ancaq səninlə siyasi cəhətdən fərqli fikirləşdiyinə görə İşdən qovursansa, onu bir tikə çörəyə möhtac qoyursansa, təkcə Gürcüstanda yox, Allah vara get ki, Afrikanın o yaddan çıxan ölkələrində də kilsələrə pulsuz qaz ver. Sənin humanizmə, insanpərvərliyə, dəyərlərə hörmət etməyə heç kim inanmaz. Hər kəs sənin səmimiyyətinə şübhə ilə baxacaq
və heç bir yerdə də sən bu siyasətlə hörmət qazana bilməzsən. Azərbaycan hakimiyyəti ilə bağlı mən çox danışmaq istəmirəm. Bu onların uzun müddətdir davam elədiyi siyasətdir. Əqidə adamların, öz əqidəsinə sadiq olan, müxalif fikirli, azadlıq düşüncəli insanlar olar. Maksimum çalışırlar ki, ölkədə bir tikə çörəyə möhtac qoysunlar, ölkədən dərbədər eləsinlər, ölkədən didərgə salsınlar. Bəs belə bir şəraitdə biz azərbaycanlıların, sadə azərbaycanlıların boynuna nə düşür? Çox böyük iş düşür, əziz dostlar. Azərbaycan hökuməti ilə bağlı məsələ aydındır, biz bildik. Amma bizim insanlarımızın, hətta siyasətə qarışmayan insanlarımızın böyük imkanları var ki, bu cür hökumətin repressiyaları ilə, haqsızlığı ilə qarşılanan insanları müdafiə eləsin, qorusun, onları himayə eləsin, onları yaşatsın. Bizim bir qədim el məsəli var. Deyirlər ki, deyirdilər ki, qaçağı el saxlayar. Yəni, bilirsiniz ki, bizdə o dövr imperiya siyasətinə qarşı qaçaqlar həyat göstərib, qaçaqlar fəaliyyət göstərib və o qaçaqların təbii ki, stabil gəlir yeri yox idi, işi yox idi. Onlar dağlarda, daşlarda yaşayırdılar və onlara dəstəyi bizim xalqımız verib daim. Eyni məsələ bugün müxalif fərdlərə qarşı da tətbiq olunmalıdır. Yəni, Azərbaycan hökuməti bütün gücü ilə müxalif insanları təqib eləyir, təzyiq eləyir, onları işdən məhrum edir, bir tikə çörəyə məhtac edir. Belə bir şəraitdə xalqımız əsrlərdən bəri gələn o dərin, qədir bilənliyi, qaçaq yaşatmağı davam elətdirməlidir bu praktikanı. Sizin hər birinizin imkanı var ki, işdən qovlanan, işin itirən müxalifətçilərə sahib durasınız. Onlar müəllimsə, onların uşaqlarınızı onların yanına hazırlığa göndərəsiniz. Onlar sənətkardırsa, maşınızı və yaxud da digər texniki vasitələrinizi onlara həvalə edəsiniz. Ümumiyyətlə, hamının müəyyən qədər bir imkanı var ki, bu cür mübarizə aparan insanlara dəstək olsun, kömək olsun. Mən başa düşürəm, siyasi mübarizə aparmaq sizin üçün çətindir. Amma bu çətin işi görən insanlar varsa, onların qolunun, qabırğasının qırılmaması üçün, ruhdan düşməməsi üçün hamı əlindən gələn müəyyən şeyləri etməlidir. Heç kim mənə deməsin ki, etmək mümkündür. Mümkündür. Biz nə qədər filmlərə baxmışıq, nə qədər ədəbiyyat oxumuşuq ki, hətta qanlı faşizm rejimi altında, hətta 37-ci ilin o qanlı bolşevik repressiyaları altında müəyyən mərd insanlar olub ki, repressiya olunan insanların özlərinə, ailələrinə qarşı humanist mövqə tutublar, onları qoruyublar, onların ailələrinə, özlərinə müxtəlif formada dəstək veriblər. Özdə təkcə mənəvi dəstək yox, maddi dəstək də veriblər. Yəni, o adamların heç biri istər bugün bizim söhbətimizin mövzusu olan bəyimiz, Ayaz bəyimiz, sizin heç birini özə üz tutub deməyəcək ki, gətirin mənə çörək verin, mənim o itirdiyim maaşımı bərpa eləyin. Xeyr, belə bir söhbətdən, belə bir arzudan söhbət belə getmir. Sadəcə olaraq, bu insanlar sizin ətrafınızdadır, bizim çevrəmizdədir. Bu insanlara diqqətlə yanaşmalıyıq. Əlimizdən gələn iş imkanlarını onlara təklif eləməliyik. Azərbaycanda rejim bərbatdır, mən başa düşürəm. Avtoritar bir sistemdir, qanun işləmir, amma heç kim deyə bilməz ki, Azərbaycanda bugün hökm sürən rejim Hitler faşizmindən və yaxud da Stalinin idarə etdiyi sovetlərdən daha gərgindir. Əgər Hitlerin belə deyək, rəhbərliyi altında müəyyən insanlar oldu ki, Hitlerə qarşı çıxanlara dəstək olsun, onlara himayə eləsin. Eləcə də Stalinin repressiyalarının qılıncının qabağı dalı kəsdiyi vaxtda adamlar var idi ki, repressiya olunan adamlara dəstək olurdu, kömək edirdi. Azərbaycanda da tamamilə mümkündür ki, bugünkü şərtlər daxilində repressiya olunan, işdən qovlanan və yaxud diskriminasiyaya məruz qalan bizim vətəndaşlarımıza, bizim müxaliflərimizə dəstək olsunlar, kömək etsinlər. Maddi və mənəvi formada. Yalnız bu halda biz qurtuluşa nail ola bilərik. Yalnız bu halda mübarizə aparan insanları tək qoymamaqla biz o ehtiras hərəkatını gücləndirə bilərik. Müxalif mövqə göstərən insanları daha da cürətli addımlar atmağa vadar edə bilərik. İndi kimsə deyə bilər ki, mənə nə dəxli var, mən danışmıram və hətta filan kəsin də ağlı olsun, müxalifətçilik eləməsin, işdən qovulmasın, çörəyin itirməsin. Əziz dostlar,
Məsələ burasındadır ki, o insanlar ki, bu gün cəbhəçilər işlərini itirir. Onların istəyi Azərbaycanımızın daha yaxşı olmasıdır. Sizin daha yaxşı fəaliyyət, daha layiqli həyatla, qanunların işlədiyi bir həyatla təmin olunması üçün çalışmalardır. Yəni, onların da imkanı vardı ki, başlarını aşağı salıb işləsinlər. Amma onlar, cəbhəçilər, müxaliflər başa düşür ki, hətta aşağı salınan başın da üstündən sabah bir hakimiyyət daş sala bilir. Sabahları o yerə əyilən başı da rahatlıqla, pambıqla kəsə bilir. Çünki ölkədə qanunlar işləmir. Ölkədə ədalət yoxdur. Ölkədə ədalətin, qanunun bərpa olunması üçün isə bizə mübariz oğlanlar, qızlar lazımdır. Mübariz insanlar lazımdır. Və o mübariz insanlar da dərk edərək bu yola çıxıblar. Onlar başa düşürlər ki, bu mübarizə vaxtı canlarını da itirə bilərlər, işlərini də itirə bilərlər, uzun müddətli həbsə də girə bilərlər. Onlar buna hazırdılar. Amma biz də hazır olmalıyıq. O baxımdan hazır olmalıyıq ki, represiyaya və baskıya məruz qalan insanlara bütün imkanlarımızla dəstək duraq. Status yazaq onlarla, onları alqışlayaq, onları özümüzə dost seçək, onlara bacardıqları işə həval eləyək və dünyanın hər yerində də belə olub. Yəni, biz bu barədə çoxlu kitablar da oxumuşuq, filmlərə də baxmışıq, real həyat hekayələri də bildik ki, mübarizə aparan insanlara cəmiyyətin hətta siyasətə qarışmayan üzvləri də gərək dəstək olsun. Çox sağ olun, əziz dostlar, biraz uzunçuluq elədim, məni nəzərə alın və diqqətinizə çatdırdığım bu mövzunu xahiş eləyirəm. Təklikdə və yaxud dostlarınızla siz də müzakirə edin. Gecəniz xeyrə qalsın.